Dokumentar 1997-ci ildə Avstriyada Dövlət məhkəməsi ilə qəbul olundu. Bu sənəd dərini o vaxt siyasi sığınacaq istəyən Azərbaycanın hərbi eks-kəşfiyyətinin zəbiti Faiq Rəqimov tərəfindən Avstriya dövlət orqanlarına verildi və dokumentlər autentik, orijinaldı. Mən bu fotoları sizə göstərirəm və özünüz tərcümə edə bilərsiniz. Mən öz növbədə qısa deyim ki, orada yazılıb. Heydər Əliyevin anası ermən idi. 1988-ci ildə Azərbaycan da gizli komissiya işləyirdi. Və mənim o vaxt 26 yaşım var idi və elə o vaxt eşitmişəm bundan. Mənim yaşımda adamlar kim mərkəzi komitəsi ilə və dövlət orqanları ilə əlaqə, əlaqədə olmuşdular, ə, bilirdilər, onlar da bilirdilər. Amma sonra nələr baş verdi və bu günə kimi baş verir, biz hamımız görürük. Amma bilmək də lazımdı ki, 1988-ci ildə Sovet prokurorluğunun tələbi ilə gizli komissiya yaradıldı və istintaq başlandı. Bu dokument Hazır variantda Bakinin ikinci katib olan Polyanichko Viktor Petroviciə e verildi. Və Ve yadınıza salıram ki, o Polyanichko 1993-cü ildə avqust ayında öldürülüb. Və kim sifariş verib ki, onu öldürsünlər, siz yəqin ki, başa düşəcəksiniz. Dokumentdə deyilir ki, bu komissiya Yaradıldı. Keçmiş Azərbaycan Sovet İttifaqının Komunist Partiyasının birinci katibi Heydər Əliyev cinayətlərlə bağlı istintaq aparmaq üçün. İkinci səhifədə siz görə bilərsiniz ki, orada yazılıb ki, Heydər Əliyev gizli şəkildə o vaxt Naqorny Qarabağ birinci katibi olan Gevorkovlan bir yerdə maddi yardımla milli qarşıdurmalar təşkil etdirdilər. Nagornı Qarabağ indiki Yuxarı Qarabağ hansını ki mən qəbul etmirəm. Qarabağ birdi və mənim babam Qarabağdan olub. Bəylər ailəmiz olmuşdu. Onun içində bizi qırmağa başladılar. İkinci səhifədə yazılıb ki, Əliyev Gerborkovdan gohum olmuşdular və Heydər Əliyev falsifikasiya edib, sənədləri çaşbaş elib, dəyişdirib Gizli saxlayıb ki, onun anası erməni olmuşdur və orada yazılmasın. Sonra 3-cü səhifədə yazılır ki, Stepanyan və Mirzayan prokurorlar, kimlərlə qohum olan Heydər Əliyev onları Sovet prokurorluğuna işə qoydu ki, onlar bu istintağın aparılmasını saxlasınlar. İmkan verməsilər ki, istintaq etsin. Və Bakı prokurorluğda işləyənlər bəzi adamlar kim onlarla dost olmuşdular bu istintaga problem yaradırdılar imkan vermidilər ki abarılsın və çalışırdılar ki hökuməti öz əllərinə götürsünlər və Heydər Əliyevi bu hökumətə gətirsinlər və bunun nəticəsi kimi olunmuş 20 yanvar hadisələri milli fəciə kimi tanınan tarixdə 4-cü səhifədə qeyd edir ki O vaxt prokuror vəzifədə işləyənlər İsmayilov və Babayev istindən gizlətdilər ki, narodni kontrol adlandırılan, халğın nəzarət orqanı kimi tanıyan onun report ki, Abşiron mehmanxanasında ekstremist təşkilat yaradıldı. Hansı ki, onun məqsədi olmuşdur ki, Heydər Əliyevi hökmətə gətirsinlər. Və o vaxt orada direktor vəzifədə işləyən Aqil Pashayev olmuşdu, Əliyevin çox yaxın qohumu. Və oradan əmrlər verilirdi ki, bütün bunları həyata keçirmək üçün. Və o vaxt keçmiş Mərkəzi Komitəsinin katib işləyən Mərtiyev akademiyada təşkilat yaratdı ki, onlar rəsmi müvəcciyət etdilər ki, Heydər Əliyev hökumətə gəlsin. Yalvarırdılar. Ora da yazılıb ki, Mehtexevin arvadı Ermənidir və Heydər Əliyevin erməni olan anasının tərəfindən bacısının qızıdır. Və 4-cü 5-ci səhifələrdə yazılır ki, Azərbaycan Respublikasının Ali Şurasında управляющие делами Верховном Совете Ахундов deputatların arasında eyni Əliyev üçün iş aparırdı ki, onun lehinə. Və baxın ki, yazılıb Axundovun bacısı Olya Axundova Zori Balayanın qardaşının arvadıdı. Zori Balayan onun qardaşı ilə evləndi və Zori Balayan Heydar Əliyevin qohumudur. Onun erməni anasının tərəfindən. Bunlar dokumentə yazılıb Bu dokumentin axırda peçat da var və imza. Milli Təhlükəsizlik Xidmətinin İstintaq şöbəsində işləyən Çudin. Mən əminəm ki, siz bu dokumenti özünüz də oxuya bilərsiniz və Azərbaycan dilinə də tərcümə edib saxlayacaqsınız. Çünki bir azdan çox vacib və maraqlı faktlar istintaqda olan dokumentlərini də sizə çatdıracaq.